Sabahınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycandan Ermənistana yanacağın göndərilməsi davam etməkdədir. Son məlumatlara görə ötən gün Güzdə stansiyasından Ermənistana növbəti dizel yanacağı partiyası göndərilib və məlumata əsasən ümumilikdə 2475 ton dizel yanacağını daşıyan 42 vaqon Gürcüstandan tranzit keçərək son stansiya olaraq Ermənistana çatdırılacaq. Məlumata əsasən indiyədək Azərbaycandan Ermənistana ümumilikdə 10 mindən çox dizel yanacağı, həmçinin ayı 92 və 95 markalı benzin göndərilib və təbii ki, bu göstəricilər regionda iqtisadi və logistika əlaqələrinin genişlənməsinin növbəti nümunəsi kimi qiymətləndirilir. Eyni zamanda qeyd eləmək lazımdır ki, ötən gün Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və İranın Xarici İşlər Naziri Abbas Araqçı arasında telefon danışığı baş tutub. Telefon danışığı əsnasında tərəflər arasında bir sıra məsələlər müzakirə olunub. Həm iki tərəfli müstəvidə, həm regionla bağlı məsələlər və xüsusilə vurğulamaq lazımdır ki, Yaxın Şərqdəki vəziyyət müzakirə olunub hər iki diplomat arasında və Yaxın Şərqdəki gərgin vəziyyətin, gərginliyin azaldılması istiqamətində diplomatik təşəbbüslər xüsusi olaraq müzakirə olunub hər iki nazir arasında. Yaxın Şərqdə isə Tehranın tələbləri getdikcə sərtləşir. Bu barədə də Abbas Araqçı danışıb, açıqlama verib və Araqçının sözlərinə görə İranın bütün tələbləri, əsas tələbləri yerinə yetirilməyənə qədər və Birləşmiş Ştatlar, İsrail bu tələbləri yerinə yetirməyə qədər Yaxın Şərqdə hər hansısa sülhdən və münaqişənin başa çatmasından danışmaq yersiz və mümkünsüz də hesab eləyir İranlı diplomat. Araqçının sözlərinə görə istənilən atəşkəs həm İranı, həm də İranın bölgədəki deməli proksi qüvvələrini, xüsusilə də Livanı əhatə etməlidir. Onun sözlərinə görə regionda olan bütün müqavimət cəbhələri vahid bir prosesin tərkib hissəsidir. İranlı nazir həmçinin onu da vurğulayıb ki, fevralın 28-də Birləşmiş Ştatlar və İsrailin İrana hücumları başladığı zaman o özü vəfat edən Əli Xamneyinin yanında, kabinetində olub. Onun sözlərinə görə həmin gün Abbas Araqçı Cenevrə danışıqlarının nəticələrini deməli çatdırırdı Əli Xamneyə və bu zaman onların yerləşdiyi binaya zərbə endirilmişdi və binanın bir hissəsi dağılmışdı. Abbas Araqçının sözlərinə görə baxmayaraq ki, həmin dövrdə müharibə riski çox yüksək idi, Əli Xamneyə sığınacağa getməkdən imtina etmişdi. Rusiya-Ukrayna müharibəsində isə diplomatik təşəbbüslər davam edir. Ukrayna prezidenti Vladimir Zelenski Rusiya prezidenti Vladimir Putinə açıq məktub göndərərək atəşkəs və danışıqlar təklif edib. Onun sözlərinə görə indiki məqamda rəsmi Kiyev əsir mübadiləsi, mülki şəxslərin qaytarılması, eyni zamanda beynəlxalq təhlükəsizlik zəmanətləri ilə bağlı birbaşa danışıqlara hazırdır. Ukrayna prezidenti Vladimir Putin ilə görüşə Türkiyədə, İsveçrədə və yaxud da Ərəb ölkələrinin birində görüşməyə də hazır olduğunu vurğulayıb. Eyni zamanda Ukrayna prezidenti bildirib ki, ölkəsi daimi müharibə istəmir və diplomatik həll yolunun tapılmasında maraqlıdır indiki məqamda. Digər maraqlı olan məsələ isə ondan ibarətdir ki, ABŞ prezidenti Donald Trump Ukrayna prezidentinin bu təşəbbüsünü dəstəkləyib və bildirib ki, əgər Ukrayna və Rusiya prezidentləri görüşsə, bu indiki məqamda çox yaxşı olardı və Rusiya-Ukrayna müharibəsinin bitməsinə dair real addımlardan biri hesab olunardı. Hörmətli tamaşaçılar, bu və digər məlumatları təxminən bir saat sonra ətraflı müzakirə və şərh eləyəcəyik. Dünyada və regionda baş verən xəbərlərdən vaxtında məlumatlı olmaq üçün daimi olaraq bizi izləməyi unutmayın. Növbəti görüşlərə dək.